Sumqayıtda yaşayış binasında yangın baş verib. Hadisə şəhərin 18-ci mikrorayonunda, bir saylı binanın zirzəmisində qeydə alınıb. Dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin, Dövlət Yanğından Mühafizə Xidmətinin bir neçə texnikası və canlı qüvvəsi, eyni zamanda təcili tibbi yardım briqadası, Sumqayıt Şəhər Polis İdarəsinin əməkdaşları cəlb olunub. Sakinlər bildirir ki, binanın arxa tərəfindən zirzəmiyə giriş qapısı qoyulub. Ancaq həmin hissədəki qapı tez-tez sındırılır və orada gecələmək istəyənlər zirzəmiyə daxil olurlar. Sakinlər zirzəmidə yangını həmin şəxslərdən birinin törətdiyini ehtimal edir. Yangın söndürənlər alovun yayılmasının qarşısını alıb.